Kreativ düşüncələri ilə çoxlarının təmənnasız iş bildiyi layihələri canla başla yerinə yetirən Tünzailə Ağayeva bu dəfə isə Fərqliyəm layihəsini klip və sosial video çarxı təqdim etdi. Video çarx və klipin ərsəyə gəlməsi üçün tanınmış simalar Tünzailənin ətrafında pərvanə oldular. Tünzailə Ağayevanın birgə və sağlam ictimai birliyi ilə ərsəyə gətirdiyi Fərqliyəm layihəsi və ümumiyyətlə sosial çarx autizm sindromlu uşaqları təsvir edir. Onların dili ilə balacaların sevgi istəklərini canlandırır. Bu, insanın dilindən cəmiyyətə o mənada səslənir ki, sevgi istəyirik, qayğı gözləyirik sizdən. Çünki hər şey gözəl olur o zaman ki, qarşılıqlı sevgi var. Hər şey gözəl olur o zaman ki, qarşılıqlı diqqət var. Mən səninlə oyun oynaya bilmirəm. Mənə oyun öyrətmək üçün səbrin varmı? Sosial çarxda tanınmış simalar autizm sindromlu uşaqlara dəstək olmaq üçün bir layihədə yer aldılar. Onlardan biri olub, onların düşündüklərini əks etdirdilər. Bu sindromlar yaşayan insana necə davranmağımız düzgün şəkildə olmalıdır. Bu işdə bizim musiqi diliyinlə, məşhurların diliyinlə çalışdıq bu layihənin məqsədi ondan ibarətdir ki, bu insanların, məşhurların, ifaçıların, tili aparıcılarının və başqa sahənin məşhurlarının diliyilə, həkimlərin diliyilə cəmiyyətə bu mesajla səslənir. Mənim varlığıma görə əyus olun. Mənə təəccüblə baxma. Demək ki, kəşkə başqa cür olsaydı. Məni qəbul et. Bu proje addımlayanda mən səfərə çıxırdım. Yalçın zəng elədi, Tünzailə xanımla danışdım. Dedim, yox, mütləq gələcəm. Nəyə görə mənim əzizlərim? Mənim düşüncəmlə də deyil, ümumiyyətlə belədir. Biz Azərbaycanlı olaraq bizim uğurumuz, bizim yaşıl uşağımız, bizim birliyimizdədir. Bu cür aksiyalarda, bu cür tədbirlərdə fikirləşirəm ki, həmişə olmalıyam. Mən özüm üçün bunu borc bilirəm. Burada bir məqsəd var. Sadəcə biz bunu çəkdik, oxuduq falan yox. Bunu işıqlandırmaq lazımdır ki, bu çağırış kimi hamıya, yəni səsimiz yayılsın. Tünzailə xanım eyni zamanda sözləri Murad Arifə, musiqisi isə əməkdar artistin özünə aid olan Fərqliyəm mahnısına çəkdirdiyi yeni klipini də təqdim etdi. Aktor Bəhruz Vaqifoğlu'na çox təşəkkür edirəm bütün kollektivlərinə, çünki gözəl oldu. Yəni bir klipdə 3 dəqiqənin 4 dəqiqənin içində maksimum nə verə biləcəyi isə, məncə o balaca bir rolundan verə bilir. Hər birimiz mavi səma. Murad Arif və Səs Azərbaycan layihəsindən ulduzu parlayan gənclər əməkdar artistin çağırışına qoşulub bu layihəni ərsiyə gətirdilər. Klipin rejissoru Cəlal Kəngərli də ekran işi ilə bağlı təəssüratlarını bildirdi. Layihənin əhəmiyyətindən danışdı. Vaxtımız az idi, burada konkret bir ssenari var idi. Aktyorumuz autizm sindromu olan gənci əks etdirmək, yəni bütün özəllikləri biz tamaşaçılara çatdırmalıydıq. Yəni, mən həmişə keyfiyyət tərəfdar olmuşam, amma burada keyfiyyətdən əlavə bir şey də olmalı ki, izləyicilər, baxanlar, hər kəs aktyorda o sindromları hiss edə bilsin. Biz də öz növbəmizdə bu tip layihələrin davamlı olmasını arzu edirik.